İzləyicilər, hal-hazırda Axstafa rayonunun yuxarı Göyçəli kəndindəyik. Bugün bildiyiniz kimi Tovuz döyüşlərinin vaxtından artıq 4 il ötür. Bugün Axstafa şəhidi Sadıqov Vüqar Lətifoğlunun da anım günüdür. O da Tovuz döyüşlərinin qəhrəman igidlərindən olub. Allah qardaşımızın ruhunu şad etsin. Bugün bizlər də Tovuz duran şəhid ailələri birliyi adından gəlmişik. Şəhidimizin ata evinə, ata ocağına Allah səbr versin anam. Sağ olun, qardaşım. Allah ruhunu şad etsin qardaşımızın. Anamız o qədər gözəl anadır ki, Allah hər kəsə belə təmiz qəlbli, saf ürəkli ana qismət eləsin. Amin. Allah ömür versin anamıza. Şəhidlərimizə ruhunu şad etsin. Şəhidimizin atası dünyasını dəyişib. Anamıza Allah ömür versin. Allah doğmalarına səbr versin. Əşyalarının bir qismini şəhid olanda cilində o pravasız adı qəlpədən deyişilmişdi. Onların hamısını apardım. Bakıda İstiqlal Muzeyinə verdim. Bir papağını, bir... Bax, belə bir quruşqası vardı, kəşfiyyata gedir, cəmini, quruşqasını. Sonra bax, bu sumqasının içindən bəzi yazılarını, əvvəlcə manqa komandir işləyirdi. O, deşirmiş pravasınız adı, hamısını apardım, İstiqlal Muzeyinə verdim. Orada axt bağladılar. Daha baxsa, məni sərgiyə dəvət eləyəcəklər. Dedim, mən öləndən sonra yenə heç olmasa, oralarda yaşayar balamın adı. Can. Valla, mən oradan bir 100 manat alıram, ha. Onun qəpiyinə tam bu qarın özünə xaçlayıram, bax. Bu Ağcabəddə ki, vətən bağçıları, o Zeydullayev nədir? Hə, şəkillər də yığılır. Vətən bağ, vətən bağ. Orada şəkilini göndərmişəm. İmamzadəyə də vurdurmuşam qara mərmərdən. Gəncə tırasına da vurdurmuşam. Bax, bu yoldakı şəkillərini də dəyişdirirəm. Yolunun hamısını onunla eləyirəm. Nə ilə eləyirəm? Mən bir pensiyoner adamım. 100 manat şəhidə görə pul alırsan. Şəhidə görə 100 manat ayırım. Ancaq mən bu qar şəhid olanda özüm pensiyoner idim. Bu, sadəcə mənim pensiyanın üstünə 200 manata yaxın əlavə elədilər. Onu da nəzərinizə çatdırım ki, əzizləyicilər, yəni şəhidimiz evli olub, şəhidimizin balaları var. Hansı ki, o balaları elə anamız həsrətindədir, görə bilmir. Allah insaf versin. Nə deyə bilərik? Allah insaf versin. Onun günündən öydən çıxıblar. 40-ından sonra da gəlib cəhizinə apar. Uşaqlar necə gəlir? Uşaqlarla necə gəlir? Yox, uşaqlarla görüşmürəm. Mən bircə dəfə uşaqlarla məktəbdə görüşmüşəm. Məktəbin adresini də televizordan götürmüşəm. Zəfərin evlatları danışır adlı bir veriliş gedirdi. Sabaha saxlama, ictimai kanaldan. Orada mənə qonşular zəng elədi, Yaşarı göstərirlər bu qarın oğlunu. Mən televizor açanda gördüm, deyir ki, mən Binəqədir oyam, 314 nömrəli tam orta məktəbdə təhsil alırım. Bacılarım da orada oxur. Mən onu götürdüm, getdim Bakıya, bir gün getdim, təzə el qabağı idi, 2 il bundan qabaq. Direktor dedi ki, ana, bugün uşaqlar tədbirdədirlər, sabah saat 1-də gəl, ancaq dedi, ana qadağı eləyib, nəinki sənlə, ata tərəfdən olan bu insanla uşaqların görüşünü qadağı eləyib. Ma direktor dedi ki, ana, məni bu vəzifədən çıxarsalar da sənin uşaqlarını görüşdürücəm. Görüşdürdü də, məni çox gözəl qarşıladı, mən Bakıyı tanımıram. Mən kənddə böyümüş adamam, nə tanımdı da olamışımdaydı. Əmim qız aparmışdı. Elə əmim qızını da təhqir elədilər, mənə də təhqir elədilər. Bax, mən Frəngiz Anəzada da həmən SMS-i atmışam. Ma deyir ki, sən kimsən az? Kimsən mənim balalarıma yaxın gəlirsən? Mən ən azından anayam, o qəhrəmanın anasıyam. Ma deyir ki, sən bəyəquşsan, əriyin də başını yiyibsən, oğluyun da, mənim balalarımdan aralıdır. Mən o məktəbdə görüşəndə şəhidin atası deyirdi ki, o medal bizim nəyimizə lazımdır. Yaşarı taparıq, medalı onun yaxasına taxarıq. Mən dedim ki, ha, Yaşar, Atayan ilində icra başçısı gələcək. Gələrsən, onların iştirakınla Atayan medalını sənin yaxana taxacaq. Səs atıb ki, apar o medalı sox gözlüğünə, gözlüğünə sox. Kim atıb o səsdə? May, mən atıb.
Uşaqların anası. Uşaqların anası. Apar o medalı sox gözünə. Sən əgər yaxşı ana olsaydın, sən sinəni qabağa verib deməzdin. Sən yox idi, məni dəvət deyilər. Sən bax, mən yaxşı ana ola bilmirəmsə, sən əgər, yəni... Sən yaxşı ana ola. Sən yaxşı şəhid yoldaşı ol, sən yaxşı şəhid xanım ol, sən şəhid... Ümumiyyətlə, nümunəvi olmalıdırlar da. O insanlar həqiqətən cəmiyyətə örnək olası insanlar olmalıdır. Bax, bütün şəhid analar orada, hər həsi şəhid ataları öz evladının medalını alır da. Mən də dəvət edir. Mən nə tər saymamazlıq edib, gedib o medal almamalıydım. O mənim oğlumun qan haqqı da. Bəli. Həm böyüdən anasız, qurban olum sizə. Yəni, o oğlu siz böyüdübsünüz. O oğlu siz tərbiyələndirirsiniz. Cənab prezidentin verdiyi o uşaq evində daha böyüyüm. Uşaq evində böyüyüm. Yaxın, onu mən böyütmüşəm. Da atasınla var, var, zulüm çəkəcək. Onun atası, Vüqar, uşaqlar, mən bağışlayın, qurban olum. Bizim 10 il övladımız olmuyor. Uşaqlar dünyaya gələn günü, bax, bu mənim daim oğludur, şəhid atasıdır. Onun qonşum da hansı şəhid ki, o adam yataq xəstəsi olur. Axırıncı dəfə Vüqar şəhid olmuşdur. İki ay qabaq 12-ci əməliyyat eləyib. Vüqar apar, bunu əməliyyat elətdirib, gətirib. Özü şəhid olur. İldə bir dəfə əməliyyat olurdu adam. Mən həm xəstə ataya baxmışam, həm o balaları saxlamışam. Zato mənim təmiz adım olur. Elin içində üzüm ağ olur. Hamı da hörmədim. Üçüncü gün də hamı hörmədim. Əlbəttə ki, ana, qurban olaraq sizə. Saçınız da özünüz kimi ağırdı, oğlunuz. Bu uşaqlar məndən eləməklə nə deyir? Sabah iki gün o uşaq özünə sarı o nifrət çevriləyəcək. Özünə sarı. Bilirsiniz, mən elə buradan Gürnaz xanımda çəkiliş eləyir. Mən o uşaqlara özümü tutub buradan demək istəyərdim ki, uşaqlar gələcəyin bir əsgəridir, gələcəyin bir şəxsiyyətidir. Amma unutmasınlar ki, bax bu anamızın haqqı var onun atasının üzərində. O ana olmasaydı, onun atası da olmazdı. Ümumiyyətcə, tək uşaqlar yox, ümumiyyətcə, elə hamıya deyirəm ki, yəni bu ana olmasaydı, nə o uşaq olardı, nə şəhid olardı, nə onun yoldaşı olardı. Heç kim olmazdı. İndi uşaqlar şəhid anasının yeri, şəhid anasının yeri tamam başqadır. Şəhidin evlatlarına da canım qurban, yaxınlarına da. Amma şəhid anası, bu ana qədər heç kim çəkmir onun əziyyətini. Bu ana qədər heç kim o acını yaşamır. Ana nə istəyir? Ana sadəcə balalarını görmək istəyir. Şəhidimizin evladıdır ki, onu sadəcə görsün, sadəcə görüşsün. Qıraqdansa da anaya göstərsinlər, onun evladıdır. Bilirsiniz, yəni hər şeyi qoyaq ki, bir qırağa, amma bir insanlıq var da, onun özü də anadır. Onun anası da anadır. Onu oturub düşünmək lazımdır. Hər kəsin anası var. Hər kəs balasından böyüməyini gözləyir ki, ondan nəsə yararlansın. Mən nəvələr yanda böyüməlidir. Sonuqsa baxmalıdır. Heç kimdə, heç nədən soğukta. Ən azından gəlib getsinlər, ana getsin, yanına getsin, görüşsün. Vətən üçün xilas eləməliydi. Mənim oğlum, bunun oğlu, bunun oğlu kimi evlatlar da. Bu oldu, bu bədbaslığın başına da. Bizim başımız elə bir qapaz dəydi, bununkuna deyir, birbaşa iki qapaz. Ay valam, bu gəlsin nəvələri, bu da pərəhlənsin, evlad onsuz da yaddan çıxmayır. Yenə nəvələri gözünün qabağında olar, dərdə, maşallah, oğlumun oğlu böyüyür, elə bir oğlumdur. Düz. Bax, belə zulüm edir. İsini bundan alardı, balasının istini. O da, deyir o, biz onsuz müsəlman edir, da. Haq öldü bir gün nəyisə göstərəcək. Əlbəttə. Nəyisə göstərəcək. Sən bu anəyə yaşatdığını, onun evlərini ona da yaşatdığını. Deyir, sən oğlan sağ danışır. Nən gözün mü görmüşsən? Gözlərəm bu qadırlar. Nə zulüm edirsən? Bir kişi, oturmuşdum belə astanovkada gördüm, bir kişi atasını təpiklə vurdu. Davesini attı, bunu mən gözümlə gördüm. Atası da ki, ömrünü yaşamış adam idi. Ağlı gedir, gəlirdi. Həmən o vurduğu yerdə gördüm ki, onun evladı böyüdü, oğlu da həmən atıya vurdu. Bax, onun ikisini də mən gördüm, həmən yerdə. Bax, onun ikisini də gözüm gördüm. Doğrudan da o tutduğun əməllər, hamısı adamın özü başlayıq. Bəli, Allah insaf versin, həqiqətən. Ana adı daşmağa layiq deyirsən, nə? Nənə adı daşmağa layiq deyirsən. Niyə mən nə qayırmışam? Yəni, ana, bu qədər yəni narazılıq, bu qədər şey nədən sonra bu oldu? Bu qədər yəni narazılıq, bu qarın gəncədə bir qızı var idi. Bunu da anası da bilirdi, nənəsi də bilirdi, dədəsi də bilirdi, hamı da bilirdi ki, bu qarın gəncədə bir qızı var. Heç kimdə, heç nədən soğurtalanmayıb. Bu hamının başına gələ bilər. Hələ.
Yəni bunu bu qədər şəhid olmamışdan qabaq özləri bilirdi. 10 il idi bir hamısı bilirdi ki, Gəncədə bir qızı var. Bilsələr də bilməsələr də o da onun evladı. Yəni vüqar olan vaxtı qəbullanıbsa, vüqar olmayandan sonra, yəni indi təzən nəyi bilirsən? Nəyi qəbullana bilmirlər? Yəni maraqlıdır. Siz kimlə qalırsınız? Mən bugünkü vüqarın sağlığından mənim qızımın birinin həyatı dağılıb yanımdadır, o qızımla qalıram. Amma sağ olsun, o qız balası Gəncədən gəlir həmişə nənəmizin yanında da. Biz neçə illərdir hər bura gələndə o uşağı burada görmüşük. Çox sağ olsun, elə böyüdüb tərbiyə verən də ki, yəni o nənəsini unutmur. Ata ocağını unutmur. Ananın haqqı çoxdur evladın üzərində, Əlbəttə. Şəhidimizin üzərində. Yəni ana qədər şəhidin üzərində haqqı olan ikinci bir insan yoxdur. Mən özüm şəhid qardaşıyam, mən anamın əziyyətini də görmüşəm, qardaşımı Şəhid olandan sonra hansı vəziyyətləri yaşadığını da görmüşəm. O damın altında mən onu görüb yaşamış insanım. Mən də qardaşımın evladı var idi, bir uşağı var idi. Bugünkü günü də var. Var deyir ki, sən oğluna şəhidi arzulursan, arzuna çatdırsan. Bu şəhid analarının hamısı arzusana mı çatdırıb görəm? Şəhidi yüca məqamdır. Şəhidlərimizin öz arzuları olub. Şəhid oğlanlarımızın çoxlarının arzusu olub o şəhadətə ucalmaq. Amma heç bir ana istəməzdi. Gid Allah üstünlə getsin, Allah sənin. Bu, bunun qisməti idi. Mən nə eləməli idim? Mən günahkaram. Allah sizə ömür versin. Mən inanıram ki, o uşaqlar özləri böyüyəndə, özləri o yaşa çatıb, dərk eləyəndə özləri sizə axtaracaq. Bəli, nə baxsa insan böyüdükcə... Bəli, əlbəttə. Amma bugünkü günü, uşaqlar günahsızdır. Axtarmaq lazımdır. Yəni, uşaqlar əslində mehribançılıq olsa daha yaxşı olar. Yəni, nənədir də nə ziyanı var? Valla, bunun xeyrindən başqa heç bir ziyan ola bilməz. Öz əmə bildiyim qədər öz qohumu, yaxın qohumu... Bacımın qız nəvəsi, mənim bacımın qız nəvəsidir, qızının qızıdır. Öz bacınızın qız nəvəsidir. Hə, qızının qızıdır. Və yaxşı, sizin bacınız nə deyir? Bacım da elə, o gəlindən də üç gün qabaq buradan çıxandı, o gedən gedir. Nə oğlu gəlmir, nə qızı gəlmir, nə heç gün. Yəni, bu bacıya nə oldu, yaxşı, bu bacının dərdi nə oldu? Bacının dərdi odur ki, mən qorxuram, qızım, göyüm qızımı döyər, göyüm gələr, mənim oğlumla dalaşar, türməyə düşər. Çəkilib damın altında çoxdur o. İnşallah bir barışıq eləmək lazımdır. Nənə də balalarını görsün. Barışıq lazımdır. Mütləq şəkildə barışıq lazımdır. Allah, necə deyim, o şəhid qadınına da insaf versin, ürəyinə mərhəmət salsın. İnşallah ki, özü nə vaxtsa dərk eləyər. Özü də çünki anadır, özü də anadır. Bu 13 il, bu 3 ilin gəlini olmadı. 13 il bir damın altında yaşamışıq. Az müddət deyil. 13 ildə məni tanımadın sən. Ananın dərdlərinə qulaq astıqsa... Mən özüm kiminsə köhnəsini geyinmişəm bir toya gedəndə. Ancaq onu bazara aparıb, nisiyədən, nağdıdan ona təzə paltar geyindirmişəm ki, mənim gəlim təzə geyinsin. Gərək Allah göydən baxır, adam adamın əməyini itirməsin. Mən bugün orada məzarlıqda da dedim, bax, bu şəhid anası özü... Nə mən heç bir şəhid anasından artıq döyüləm, nə də mənim balam heç bir şəhiddən artıq döyüm. Ancaq məni belə dərdlər öldürür. Mənim balamın o qədər yorunuq ruhu var ki, bilmir Gəncədəki qızını axtarsın, bilmir Bakıda üç uşağı alır onu, yoxsa anası yesir axtarsın, gəl, görəm mənim anam harada qalır. Allah səbir versin, möhkəm olun, Allah, möhkəm olun. Səbir versin.